Hemzin sualı. Stomatologlar Ekrem'e yakın eləşin. Çünkü hal-hazırda biz sizin gələcək və yaxud da elə indiki patientlərinizi göstərəcəyik. Ağzında neçə dişin var? 31. Baxma, oğlan dalda altta ağıl dişi. Sorun var. Hamsiyin de. 31. Göstərəmiş, güldüm sizə də görsəndi. Hamısının aşağıdakılar. Yok yok, gösteremiyorum ama var, hamısı ağzım. 32. Deməli, dünyaya gələndə 32 olub. Ama indi haradasa bir 5 tanesi yoxdur. 30. 28. Göstərə bilərsən. Qanunla deyəsən 32 olmalıdır, amma bu yaxında saymamışam. Bu kişiyə yaraşmaz, ağzını aça, dişlərini göstərə. Bu kişiyə yaraşan hərəkət deyirlər. 32 deyil, toçun 32 deyil. Amma ki, haradasa 28 olar. Çünki arxa dişlərim yoxdur. Göstəriyim. Yox, göstərməyim sən. Siz Allah göstərməyim. Bu qabaqda hamısı bana görsün. 29. Göstərirəm, sadəcə olaraq da farkadadır. Belə üzdən göstərim, bak, belə rəngin kimi üzləri üz baxıb, yox, açmaram, yox. Bir bu yandadır, bir de bu yanda, bir de laf arxada, ama ikisi de çıxır hələ. Ağıl dişimeli indi çıxır. 32. Hamısı yerindədir. Hamısı yerindədir, saya bilərsiniz. Açmayın ağzımı. Böyle başlayıqsa böyle. Sər-sər yumamışsın dişlerimi. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17. Yukarı. 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29. Oho, oho be. 32, oho, oho, 35, 36'dan çıktı. 36'dan çıktı ki. Ama 32'di. 30 dənə ikisini çıxartmışam. Göstərə bilərsən? Yox. 32 dənə yerdə. Hamısı yerində. Yox, bir dənə yox. Göstərə bilərsən? Yox. Bu da bu həftə baş verənlər. İnşallah gələn həftə, gələn həftə baş verənlərlə gələcəyi qarşınızda. Bodbaş Pictures təqdim edir. Salam gaga, salam elli, ne tersen kadın alım. Yakşıyım kadın alım. Bu için de skor aparsaydılar, canımız kıtarardı bundan. Demedim, ölçüldü gözümüzün mozolu lif, imkan vermir ki bizim kimi istedadlar da kabağa geçsin. Eşidan.